Belə. Uşaqlar 3 dəqiqəmiz qalır. 3 dəqiqədən sonra artıq linki silirəm və ondan sonra təbii ki qoşulmaq mümkün olmur görüşümüzə. Tamam. Salam, axşamınız xeyir olsun bir daha. Hamınız xoş gəlmisiniz. Neçə nəfərik? 47 nəfər. Əla. Artım var. Bugün planımız nədir? Qısa şəkildə bugünkü planımızdan danışım. İlk öncə qalan testimizi, yəni test 3-ü yad eləyirik. O test 3-lə işimizi bitirəndən sonra da video ilə bağlı sizin olan suallarınızı alıram. Suallarınızı mənə verirsiniz. Həmin suallar əsasında da biz danışırıq. Yəni siz sual verirsiniz, mən burada cavab verirəm. Sual-cavab formamız var, onu atırıq. Başqa da ki, bugün planımızda bir şey yoxdur. Yəni bununla da dərsimiz onsuz da bitəcək. Çünki vaxt çatmayacaq. Yəni ki, dünən gördük ki, testlər doğrudan da bir yarım saatimizi tamam işğal edir. 20 dənə sualdır. Biraz da izah falan verəndə 30 dəqiqəmizi tam zamana Məlim, götürür. Buyur. Buyur, buyur. mən videoları tam baxa bilməmişəm. Çünki bugün evdə olmamışam. Həm de kətdə olmuşam. İşim, orada işler var idi. Kömək eləmişəm. Ona göre videoya tam baxa bilməmişəm. Problem Onu yoxdur. söyleyeyim. Problem yoxdur. Onsuz da yenə videonun üzərindəyik. Yəni ki, gələn dərsdə buna baxacaqsınız. Yəni tapşırığımız yenə olacaq. Onun yönünə narahat olmayın. Yəni baxmamısınızsa baxarsınız. Oldu. 3 dəqiqədir. 2 dəqiqəmiz qalıb. Ümumiyyətlə, belə bir dənə xırda söhbət eləyək sizlə. Yəni, necə gedir? Yəni, distant öyrənə bilirsinizmi? Yoxsa çətinliklər mi var? Gəlin birinci problemlərdən başlayaq. O ağlayan uşaqlar var. Onlar əlini qaldırsınlar. Hansı çətinliklər yaranır sizin üçün? Yəni, distant öyrənmədə hansı problemləriniz olur? Hər şeyi deyə bilərsiniz. Yəni, problem nə olur? Bir dənə baxaq, görək nədir, biz onların üzərində işləyək. Yazan. Mən daha yaxşı başa düşürəm. Sən daha yaxşı başa düşürsən. Aygün Bey, Beybalayeva. Süper Buyur. Nübar buyur. Nübar buyur. Ne problemler yanar distantta? Müəllim, elə bil ki, biz evde mən təkcə siz baxdığınız testlerden başka testlerde işləyirəm də. Bu testlerde çox vaxt kimyada mən suallara böyle düşmüyorum. Burada şəkil qoymaq veya dərsdə həmin sualı belə deyib cavablandırmaq mümkün olmuyor. Bu səbəbdən de çətinliklər çəkirəm buna göre. Başa Yani düşdüm. eğer ne olsa mektepte bir saat ayrılsa daha yaxşı olur misal meseleye ayrılsa. Yox, yani ona mənim fiziki olarak bu dəqiqə imkanım yoxdur. Mən bu dəqiqə 3 tane təlim proqramının materialını hazırlayıram. Yani siz məni burada görürsünüz, elə bilirsiniz ki, bekaram da. Ama doğrudan da Allah heç kimə mənim həyatım kimi həyat qismət eləməsin. Çünki bütün günüm kompüter ve kitabların arxasında geçir. Heç kimə arzu eləmədiyim bir həyatım var. Ona görə də çox məşğulam. Yəni hələ bu şənbə bazarlar axşam saat 8-də 1 saat ayıra bilirik. Buna şükür eləyək. Çünki doğrudan da görməli olduğumuz iş sayı, yəni məsəl üçün mənim görməli olduğum iş sayı həddən artıq çoxdur. Ona görə böyük ehtimal ki, üzdə dərslərimiz yəni hələlik alınmayacaq. Yəni mümkün deyil. Distant yaxşıdır, çünki vaxt eləyə bilirik. Yəni məsəl üçün axşam saat 8-də kimi məktəbə çağıra bilərik? Gələrsənmi? Məncə heç kim gəlməz. Nuray buyur. Eşidirik. Müəllim, Problem. mənim vəsaitimdən telefonumu oxuya bilmirəm. Yəni ki, kim üçün hansı vəsaitdən istifadə edə bilərəm? Mənim videolarıma bax bəsdir. Əlavə heç bir vəsait lazım deyil. Sadəcə olaraq testləri işlə və bir də mənim videolarıma bax yetərlidir. Çünki o videoları çəkəndə mən həmin dövrə qədər çıxmış bütün ədəbiyyata baxmışam. Yəni ki, o videodan artıq bir şey tapmayacaqsınız kitablarda. Bu sizin için Yaxşı kifayətdir. olmayıb. Buyur. Sonra burada kim var? Emil. Emil buyur. Ben linki silirəm bu arada. Mənim bir söz istiyorum. Buyur. Mənim bizə 5. gündə dərslər olacaq, yani. Kim deyir ki onu? Soruşuram mənim, olacaq yoxsa yox. Yo yo yo, heç bir yani ders söhbəti yoxdur uşaqlar. Yani mənim xəbərim yoxdur. Kimsə deyibsə bilmirəm ama mənim xəbərim yoxdur. Rüstem buyur. Məlim, sana ilk önce. Məlim, Sağ ol. siz burada var, mən bəzən suallar verir sizə, belə bir hamıya. Mən orada suallar verəndə mən qarışıqlıq baş verir. Uşaqların biri deyir, mən hamı heç kimin dediyi eşit bildirmir, məlim. Doğru. Bak o problem qarışıqlıq baş doğrudur. O problem doğrudan da olur bəzən və ona görə də biz hər dəfə təzə qaydalar gətiririk daha. Misal üçün keçən dəfə dedik ki, əl qaldırmamış cavab verməyin. Ondan sonraki dəfə dedik ki,
Neyləm inşallah? Növbə gözləyin. Yəni əlinizi qaldırmısınızsa da indirin, düşün növbəyə. Sonra təzədən gəlin. Yəni bunların hamısını eləyirik. Təbii ki, yəni Moskva bir gündə qurulmayıb ki, bu da olacaq, düzələcək. Yəni bu mədəniyyətin formalaşması müəyyən bir vaxt alır. Və yavaş-yavaş düzəlir. Yəni ilk görüşümüzü xatırlayırsınızmı? İlkində daha bərbad idi. İndi yavaş-yavaş düzəlirik. Yaxşı olacaq, daha da yaxşı olacaq. Lalə, buyur, sən də eşidək. Müəllim, mən sizə sizinlə bağlı sual vermək istəyirdim. Əgər mən sizə verdiyiniz Word proqramında verdiyiniz layihəni sizə WhatsApp-da açsam, bizim yarım il qiymətlərimizdə dəyişiklik ola bilər? Mövzudan kənar olduğu üçün bu sualı chatdan yazırsan, oradan cavablandırıram. Çünki dərsin vaxtını belə şeylərlə almayaq. Gəlin başlayaq. Kənan son sualdır. Kənan, buyursan, sual deyəndə, yəni mən əsas bilmək istəyirəm ki, problem nə olur, onları deyin mənə. Buyur, Kənan. Mən əsasən testlərdə mən bilmədiyimiz, yəni videoda olmayan şeylər qabağımıza çıxanda mənim o əsasən Google-dan bir de YouTube-dan axtaram, yəni cavabını tapmaq üçün. Oradan da tapa bilməyəndə o sualı başa düşmürəm, yəni əlbəttə o problemdir məndə. Problem deyil, yəni onun həlli odur ki, misal üçün dərsləri niyə çəkirik? Dərsləri ona görə çəkirik ki, sual izah olundu, gedin təzdən baxın. Yəni başa düşməyiniz bir də fırladın baxın. Yəni mən burada fikir verirəm ki, izah edən adam hər şeyi tam aydın izah edirsə, keçirəm o bir sualı. Yəni görəndə ki, nəsə qaranlıq qaldı, özümü daxil edirəm. Və bunu da ona görə çəkilişi alırıq ki, sonra siz istədiyiniz vaxt açıb izahlara bir-bir baxa bilərsiniz. Təbii ki, bu işi burada qoymayacaq. Yəni neçə sual 20 vurulsun, 3 də 60 sualla bitirməyəcək kimi, yəni ki, anlaşılarını yenə testlərimiz olacaq, amma hələlik ki, cəmi 60 sual işləmişik, düzdür. Onları da başa düşmək lazımdır. Fəsiyyə, uşaqlar, əgər başqa problemli məsələmiz yoxdursa, o zaman biz start götürək hər zaman olduğu kimi. Bilirsiniz, nə inirsiniz? Deməli, əllər qalxır birinci sual üçün. Test 3-dür da bizdə. Tak. Test 3-dür mü? Bir dəqiqə. Test üçün mən başına gəlim. Ha, burada. Bildim, narahat olmayın. Buradayıq. Test üçün birinci sualı, əlləri görüm. Baxıq görək sırada kim var? Mənim ekranda sosu. I'm so sorry, I am terribly sorry. Mən elə biləm, bəs siz görünürük. Yəni. Mənim sinifləri seçməmişik ki. Yox, onu bugün eləmirik. Çünki bu bir növ keçən dünənkinin davamı kimi gedir də. Yəni, yeni bir şey eləmirik deyə vaxtınızı almaq istəmirəm sinif seçimi ilə falan. Bu testi bitirək. Sonra oyunlarımız olacaq. Yəni sual cavabımız falan olacaq. Buyurun, test 3 birinci sual. Əlləri görürəm. Murad Kərimli. Buyur, eşidək izahı. Salam. Mənim burada deyir ki, uyğunluğu müəyyən edin. X sudur, Y sudur, distillə və süzmə üsulları ilə ayrılıb. Yox, burada distillə üsulu ilə ayrılıbsa. Bir dəqiqə gözlə. Sən şərti səhv başa düşdün. X sudur demir. Deyir ki, X-dan suyun qarışığı, Y-dən suyun qarışığı. Yəni, X-dan su qarışıb, Y-dən su qarışıb. Onu demək istəyir. Bildim. Buyur. Mən burada, bilirəm ki, mən distillə üsulundan biz bir-birində həll olan mayələrdən istifadə edirik də. Buna görə də X mayə olmalıdır. Y-dəki süzmə üsulunda su ilə suda həll olmayan bək maddədən istifadə edirik. Yəni onunla süzmə üsulu ilə ayrılıb Y bək olmalıdır. Ona görə də cavabı 1-3 götürmüşəm. D variantı. 2-3 götürmüşəm D variantı. Aydındır. Amma hər şey yaxşıdır. Sadəcə izah eləyəndə biraz daha özünə güvən. Yaxşımı? Yəni təsəvvür elə ki, biz heç nə bilmirik və sən bilirsən bu sualın cavabını ancaq və elə ürəklə danış. Olarmı? Oldu, gözəl. Əlini yendir aşağı, bir də təzdən qaldır ki, növbəyə durasan, növbəti sual üçün. Getdik. İkinci sualımız Ceyhun Məmmədov. Buyur, Ceyhun. Mənim ikinci sualım, mənim ekranda paylaşmışam. Paylaşmışam, ikinci sual ekrandadır. Hansı ifadələrə əsasən X maddəsinin qarşı olduğunu müəyyən etmək olar mənim? Müəllim, burada birincisi müəllim heterogen müəllim, məmnusət müəllim, ikincisi müəllim qaynama temperaturu sabitdir,
Bu doğru götürmüşəm mənim. Üçüncüsünü deyim, mənim olardı ibarət mənim. Bu səhvdir. Dörddə isə mənim deyim, müxtəlif növ atomlardan ibarət mənim. Bu isə doğru. Yaxşı, sənə bir dənə sual verim. Qarışıqların qaynama temperaturu sabit olur, yoxsa saf maddələrin? Saf maddələrin. Yox, artıq olmazsın axı uşaqlar. Bayaq dedi axı onu. Dedik, elə şeylər eləməyin. Yəni ki, cavab verən adam növbədə olandır. Mən sualı ona verirəm. Hə, dedik ki, saf maddələrin qaynama temperaturu sabit olur, düzdürmü? Yaxşı, indi bir dənə sual verim. Müxtəlif növ molekullardan ibarət isə bu qarışıqdır, bu yoxsa saf maddədir mi? Ceyhun, sual sənə. Saf maddə. Müxtəlif növ molekullardan ibarət isə saf maddədir. Hə, problemlər var, görürsən mi? Deməli, müxtəlif növ molekullardan ibarət isə siz buna saf maddə deyə bilmirsiniz. Nə deyirsiniz? Qarışıq deyirsiniz. Ona görə ikinci sualı daha aydın izah eləmək üçün. Ceyhun, əlini yendir. Ay, sol. Ayan, ikinci sualı bir də sən izah gətir. Mən deyək ki, burada X maddəsi qarışıqdır. Siz də bayaq qeyd elədiniz ki, müxtəlif element atomlarından ibarətdir qarışıqlar. Mənim, mən burada 2-də C-ni almışam. Niyə? Çünki qarışıq olduğuna görə biz də mənim heterogen, onun heterogenə aid olduğunu bilirik. Yəni, qarışıqlar heterogendir. Yəni, müxtəlif cinslidir. Bir də ki, mənim 3-də almışam. Yəni, müxtəlif növ molekullardan ibarətdir. Bunu da bir ayaqları, yəni, məlumat buna verdiniz. Ona görə də mənim C variantı. Doğru. Və bunları əsaslandırıb demək lazımdır. Yəni, sual izah etmək o demək deyil ki, misal üçün, kitabda cavab C verilib, mən də C-ni deyirəm, bu da olur cavab. Xeyr, elə deyil. Yəni, niyə? O, niyə sualının cavabını verirsinizsə, bu izahdır. Gözəl, üçüncü sualla bağlı. Ayan, sən getdin və... Buyur, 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 eşitirəm. Siz YouTube-dakı videoda... Aha. Siz YouTube-dakı videoda mənim qarışığın bir neçə molekul və bir neçə atom əbimlə qarışmışdırsa... Bəli. Bunların qarşı olduğunu zəfəsiniz. Doğru. İndi ki, mən 2 nömrəli sualda mənim müxtəlif növ molekullardan ibarətdir. Biz bunu doğru götürdük. Müxtəlif növ atomlardan da ibarətdirsə, mən bunu mənim düzgün çıxıraq. Gözəl, gözəl. İndi başa düşdüm sənə, indi qoy izah edək bunu. Deməli, burada elə bir mühakimə axtarılır ki, bu maddənin qarşıq olduğunu kəskin şəkildə izah eləsin. Yəni, deyirsin ki, misal üçün, bu maddə mütləq qarışıqdır. Misal üçün, belə deyək də, girirsiniz otağa, görürsünüz ki, bir nəfərin əlində bıçaq dayanıb. Yəni, bu o demək deyil ki, həmin adam qatildir. Yəni, bəlkə soğanda oğruyur. Yəni ki, ola bilər də. Amma elə mühakimə var ki, artıq o mühakimə onun varlığını və ya onun o olduğunu təksib eləmir. Yəni, deyir ki, misal üçün, bu odur. Yəni, misal üçün, bir nəfər əgər reşotqanın arxasındadırsa, əgər reşutqanı süpürmək üçün ora girməyibsə, deməli, müqəssir odur da. İndi burada da elə mühakimələr var ki, sırf o maddənin qarşıq olduğunu bizə deyir. Amma elə mühakimələr var ki, bunu bizə demir. Misal üçün, gəlin, indi baxaq. 3-dən 4-ün fərqinə baxaq. 3 deyir ki, müxtəlif növ molekullardan ibarətdir. Və biz demişik ki, molekullar bir-birlərinə qarışıblarsa, deməli, 2 müxtəlif maddə bir-birinə qarışıb da. Yəni, haradan baxsan bu qarışıqdır? Yəni, bunun başqa bir izahı yoxdur. Amma müxtəlif növ atomlardan ibarət olması, misal üçün, təmiz su ola bilər, amma suyun içində hidrogen və oksigen atomları ola bilər, düzdürmü? Yəni, bu zaman suya sən qarışıq deyə bilmirsən axı. Amma misal üçün, ola bilər ki, misal üçün deyim, argon atomları ilə helium atomları bir-birinə qarışsın və bu bir qarışıqdır. Yəni, atomlardan ibarət olmaq həm qarışığa aiddir, həm saf maddiyə. Bizim sual isə bizdən o cavab axtarır ki, onun qarışıq olduğunu şübhə qoymadan izah eləsin. Ona görə biz onu götürürük. Aydınmı? Bəli. Tamam. Gözəl sual idi əslində. Üçüncü sualın izahı kimdə idi? Natiq Məstanov. Kimdirsə buyur. Bəli, mənim. Mənim bu da maddə X, Y, Z. Mənim aqregatlar mənim X sınmalı idi. Mənim əmələ gətirdiklərə qarşı Y, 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 homogen qarışıq əmələ gətirir. Mən bu da Y-rıq bərk aldadır. Y-rıq bərkdir. Maya ondan homogen qarışıq əmələ gətirir. Mən Z ilə... Hə, buyur, buyur, buyur. Z ilə heterogen qarışıq əmələ gətirir. Yəni, sualı izah edirsən mi, yoxsa... Mən daha bəkdir,
Mən burada sualı mənim məlum x, y, y, z, x, z qarşıqlarının fiziki ayrılma üsullarını müəyyən edir. Məlum, mən burada C variantı götürmüşəm. Bildim, ey kitabın arxasında da cavab C-dir. Biz ondan maraqlanmırıq. Orada bəzən səhv də olur deyə dünən birini düzəltdik. Bizə izah lazımdır. İzahı olmayan cavab səhvdir uşaqlar. İstəyir düz olsun, istəyir səhv. İzahı yoxdursa o səhvdir. Natiq əlini yendir, əlini yendir. Uşaqlar, bundan sonra sualın izahını bilmirsinizsə, bax, dəyərli olan vaxtımızı almayın. Onsuz da azca bir vaxtımız var. Niyə alırsınız ki vaxtımızı? Bilmirsən, otur öyrən. Qoy izah edənlər izah eləsin. Buyur, Uğur. Söz səndə. Mən yox. Yox, Uğurdu, Uğurdu. Növbədə Uğurdu. Bəli, müəllim. Buyur. Deyir ki, mənim maddə X, Y, Z, aqregat halı, maye, bərk, maye, X ilə deməli ki, Y homogen qarışığa mənə gətirir, Y ilə Z-dəki heterogen, Z ilə X homogen qarışığa mənə gətirir. Onda deyir ki, X, Y, Y, Z, X, Z qarışıqların fiziki ayrılma üsullarını müəyyən edin. Deməli ki, mən X ilə Y homogen qarışıq əmələ gətirsə, demək ki, mən bir-birində, yəni həll olar da. Sonra Y ilə Z heterogen isə bunlar həll olunmur. Z ilə X-dəki həll olunandır. X ilə Y deyir bizə. Z X ilə homogen isə Z mayed, X ilə mayedir. Mən bir dəqiqə X, Y. Mən Z X mayedir, Y'deki bərkdir. Buna görə onlar mənim heterogen qarışıq əmələ gətirirlər. Heterogen qarışıqlara da mənim süzmə aiddir. Məncə. Sonra Y bərkdir, Z'deki mayedir. Buna görə bunlar da heterogen qarışıq əmələ gətirirlər. X ilə Z maye maye de bunlar homogen homogen qarışıq əmələ gətirə bilərlər yəni. Mən deyə bilərəm. Uğur, Uğur, öz izahını sonra dərsdən sonra videoda izlə. Özün öz izahından nəsə başa düşsən deyirəm ki, müəllim, super izah eləmişəm. Uşaqlar, yenə deyirəm, əgər sualı bilmirsinizsə, o əlləri havada saxlamayın. Bilmirsinizsə, yenə deyirəm, bax. Bax, bu dəqiqə burada əllər var. Bir dəqiqə, sakit. Bir dəqiqə. Bax, burada bu dəqiqə əllər var, düzdürmə. 16 nəfər əl qaldırıb. Bu 16 nəfərin hamısı sual üçün izah eləmək üçün məl qaldırıb. Yendirin bu əlləri. Bilmirsinizsə, yendirin bu əllərin hamısını. O üçü izah edəcəksiniz mi hamınız? Bax, əllər bax, 15, 14. Yendirin. Bilmirsinizsə, üçü əlinizi yendirin. Nəzrin, buyur. Mən izah edə bilərəm. Nəzrin, buyur. Məlim, burada da deyir ki, bizə X maye, mayedir ve Y ile homogen karşı əmələ gətirir. Y bərkdir, Z ile heterogen karşı əmələ gətirir. Z de mayedir ve X ile homogen karşı əmələ gətirir. İndi əlmən bizden Y'a ayrılma üsulunu istəyirsə, biz bilirik ki, X ve Y homogendir. Homogen karşı əmələ gətirir. Ve mən biz homogen karşıların ayrılma üsulunu baxsaq, burada görərik ki, süzmə buna aid deyil. X, Y'a ayrılır. Bu da homogen bir şeydir. Və mən burada süzməni çıxıran C variantı silinir. Ya disilədir, ya buharlandırma. Bunlar hər kəsə ola bilər. Yəni. Biz bu qalıb bu üçlərin arasında. Keçək YZ-ə. YZ mən heterogen qarşı əmələ gətirir. Biz də burada mən heterogenə aid olmayanları silirik. Heterogenə aid olmayanlar mən burada. Baxın, mən bu buharlandırmadı. Bir dəqiqə. Aid deyil. Tamam, ayıp değiller. Demek ki B variantı da silindi. B variantını da silerek. Kalır A, D, E. Geçirik benim ahirli variantımıza. X, Z. Bunlar da benim homogen karşı əmələ getirir. Ben bunlar da homogende de, yine de benim ayrımın sularına baksak, homogenlerde benim, biz de benim A, D, E, A, D, E kaldı deyilsin. Onlarda da müəllimimiz görürüz. Burada süzmə aid deyil. Qalır A, D. Buharlandırma və disklə. Amma biz bilirik ki, Z mayedir. Z mayedirsə, bunu homogen qarşıq əmələ gətirirsə, biz mən bunu disklə suz ayırmalıyıq.
iki mayenin cinsləri ayırarıq. Buna görə də müəllim cavab D variantı düz gəlir. Super. Möhtəşəmsən. Alqışlayırıq. Nəzrinə. Zetin. Aha. Dedi. Dedi, nəzrində. Abala, hələ yox, orada işarələr var onlarla. Hə. Mən dedim, bax müəllim. Dedim ki, ilk üstə Zet dislə ayrılır. Yərsin, mən sizin nəzrin Zetin maya olduğunu haradan öyrəndin? Mən biz Y və Zetin bərk Y-ın bərk maddə olduğunu bilirik. Və buna heterogen ayrılırsa, bunlar deməli, mən bir ayda gözdə görünən maddələrdir. Gözəl. Bu arada, əgər Z bərk maddə olsaydı, biz buna ayda gözdə ayıra bilməzdik. Ona görə Y, Z-in burada maya olduğu bizə aydın oldu. Möhtəşəmsən. Ona görə deməli, biz ağır istəyir. Sağ ol, mənim. Bəli, təşəkkürlər. Mənim bir şey mi olar? Buyur, de. Meşdirəm. Məlim, orada məlim, nəzim dedi ki, İqrıq bərk olanda İqrıq və İqrıqın ayrılma kullarına distillə və buxarlandırma aiddir məlim. Orada distillə sürü məlim, aid deyilax məlim. Çünki biri maya, biri bərkdir. Yox, belə deyək. Nəzirin orada çox şey dedi. Bəzilərini sonra qayıtdı, düzəltdi. İndi onu videonun qayıdı biz izləyəndə baxarsınız. Amma sonuç olaraq gəldiyi mühakiməyə bir sözümüz yoxdur. Yəni, düzdür. Sual həqiqətən də gəliz bir sual idi və nəzirin onun öhdəsindən gələ bildi. Detalları şeydə baxarsınız, yəni video çaxda izləyərsiniz ki, nə var, nə yox. Təşəkkür edirik nəzirinə və keçirik yuxarı. Dördüncü sual. Baxın, izah edə bilənlərin əllərini görmək istəyirəm. Buyurun. Nəzirin əlini yendir, sən sual izah eləmirsən, növbəyə dur. Ağca var, Ələkvarova, buyur. Bəli, məlim. Deyir ki, adi şəraitdə bərk halda olan X, Y və Z maddələrinin qarşılığına maqnit yaxınlaşdırdıqda X tamamilə ayrılır. Qalan qarşıq suda həll edilir və əmələ gələn yeni qarşıqda əvvəlcə Y süzmə, daha sonra isə Z buxarlanma ilə ayrılır. Uyğunluğu müəyyən edir. Məlim, bizə burada deyirsə ki, maqnit yaxınlaşdıranda əgər qarşıq ayrılırsa, deməli bu, nəsə dəmir xassəli olmalıdır. Ona görə bizim birinci variantımız mənim dəmir tozu olur. Daha sonra deyib ki, qalan qarşıq suda həll edilir və əmələ gələn yeni qarşıqdan əvvəlcə süzmə, yəni Y süzmə. Mən süzmə də mən bir-birinin içində həll olmayan bir mərk, bir də maya hal olduqda tətbiq edilir. Bunun üçün də biz burada ikinci olaraq bunu götürürük. Super. Daha sonra mənim buxarlandırma dediyinə görə də mən buxarlandırma da bir-birinin içində həll olan maya və mərk cisimlərdə, yəni maddələrdə tətbiq edilir. Onun üçün də bura üçüncü olaraq rəqsiz uyğun gəlir. Cavab da C variantı olur, yalnız 3. Təşəkkürlər. Çox sağ ol. Uşaqlar, mikrofonları bağlayaq. Oradan evinizin səsi gəlir bura. Yəni, heç xoş deyil. Ona görə istifadə etməyəndə mikrofonlarınızı bağlı saxlayın, zəhmət olmasa. Beşinci sualdan bağlı görək burada kimlər var. Ağca əlini yendir, zəhmət olmasa. Emil Abasov, buyur, 5 səndədir. Raşına, hansı məddə eyni növ atomlarda əmələ gəlməmişdir? Biz burada mən A variantı misal göstərəcəm. Mən azon 3 dənə oksigen O3-dən əmələ gəlir. Mən o bisləri də girib araşdırdım mənim. Bunları mən yadımda qalmayıb düzünsəm. Amma mənim orada Y var, amoniak. Mənim o müxtəlif atomlarda əmələ gəlib. Ona görə mən orada Y götürmüşəm. Əgər araşdırmışsansa bizə de, hansı atomlardan əmələ gəlmişdi amoniak? Məlim, bir su cibdədən. Bir dəqiqə, bir dəqiqə. Bu da ən rahat yolu müəllim. Aha. Allotropiyanı bilən adam bunu yapar müəllim. Təbii ki, amma allotropiyanı bilməyən adam neynəsin? Allotropiyanı bilməyən adam neynəsin? Bir dəqiqə, amoniakın tərkibində hansı atomlar var? Çata yaza bilərikmi tez-tez? Mən deyim, yox, yox, yazın, çata yazın. Görək amoniakın içində hansı atomlar var imiş? Mən deyim, mən. Azot, NH3, super. Bəli, doğru. Yazdılar uşaqlar, çata yazdılar. Azot və hidrogen idi, NH3 idi və doğrudan da cavabımız oydu. Təşəkkür edirik. Altıncı sual Nübar'a düşdü. Nübar, buyur. Məlim, test düşdü, təkcə 6-cı tapışığı yazmamışdım, o da gəldim buraya. Yəni, o yaxşı. O zaman gözləsən, biz keçək. Adil, mən izah edim. Növbə var da, bir səbirli ol, növbə var. Adil Sultanov kimdirsə, buyursun. Mən də başa düşməmişəm bu sualı. Tamam, o zaman Lalə'yə gəldik. Lalə, buyur. Mən izah edeyim, mən. Yox, yox, Lalə var. Məlim, mən 8-i gözləyirdim. Olar ki, mən 8-dən tamam, sözləsiniz. Tamam, Ceyhun, mən... Mən izah edeyim, nə olar məlim? Bir dəqiqə, sırayla gəl. Mən izah edeyim. Səbirli olayım, bunlar zapisə düşürlər. Ona görə bir-birindən soruşmalıyam ki, görüm kim bilir, kim bilmir. Ceyhun Məmmədov,
İzah edebilirsen mi? Ben elime çeşit lazım. Tamam. Hasan götürürsen mi sualı yoksa geçirik? Ben de başa çıkmamışım. Tamam, sen de başa çıkmamışım. Kenan, bravo. Ben ne deyim ben oğlum? Yaxşı, de. Ben görürüm. Görürüm ki tabii. Ben de deyim. Buyur, de. Çok daha sualdır. Sabit temperaturda saf X mayesi üçün hansı grafikler doğrudur? Aha. Ben burada kütlə həcm verilir müəllim. Biz bilirik ki, biz mən rho bərabərdir M bölmüş V düsturundan istifadə etsək, burada M də bərabər olacaq rho V-yə. Bəli. Burada biz görürük ki, kütlə həcmlə düz mütənasibasıdır. Ona görə mənim birincisi doğrudur. Geçirin ikincisinə. İkincisinə. Biz bilirik ki, müəllim, heç vaxt sıxlıq heç bir şeydə asılı olmaz. Adi bir suda, yəni hər bir maddənin öz sıxlığı heç vaxt dəyişilməz qalır. Çünki o xassədir, düzdür mü? Fiziki xassədir. Doğru, çünki o xassədir. Fiziki xassədir çünki. Bəli, mən üçüncüsünə keçirik. Üçüncüsünə sıxlıq və həcmi qrafiki verilir. Və burada sıxlıq müəllim konstantdır. Yəni fizikada keçmişik. Konstant yəni mən dəyişməz də. Sıxlıq həcmi hər qiymətinə dəyişməz qalır. Ona görə mənim halda da üçüncüsü də doğrudur. 1 və 3-dür məncə. Cavab da A variantıdır. Doğru. Təşəkkür edirəm. Çox sağ ol. Bir dəqiqə gözlə. Bir şey deyəcəm. Bunu həll eləməməyinizin səbəbi əslində kimya deyil. Bir qədər riyaziyyat və fizikadır. Çünki bu qrafikləri biz öyrətmirik. Bəli. Bu qrafikləri, yəni düz mütənasibliyi asılılığı, tərs mütənasibliyi asılılığını riyaziyyatda öyrənirsiniz. Və böyük ehtimal ki, o mövzulara çatmamısınız deyə bu qrafiklərdə problemlər ola bilir. Yəni, bilmirəm indi məsələ nədir. Mənim fizika olimpiadasına hazırlıqda keçiblər. Ola bilər. Amma bu qrafiklər, yəni deyir, kimya bir aidiyyatı yoxdur. Teşekkürler. 7. sualla bağlı görək. Nübar, buyur, növbədə sən. Müəllim, 7. sualda X və Y maddələri qarşılıqlı distal üsulu ilə ayrılır. Hansı ifadə doğrudur? Birinci, X və Y adi şəraitdə maya halındadır. Distal üsulu əgər aparılırsa, bunda X və Y mütləq maya halında olmalıdır. Yəni, bu variant düzgündür. X qarşıqı heterogen qarşıqdır. Əgər heterogen qarşıq olsaydı bu mayələr distil üsulu, yəni homogen qarşıqların ayrılma üsulu olmazdı. Yəni, bu variant səhvdir. Üçüncüsündə X və Y-in qaynama temperaturu fərqlidir. Distil üsulu onsuz da qaynama temperaturları fərqli olan qarşıqları bir-birindən ayırmaq üçündür. Bu da gördük ki, bu variant düzgündür və cavabımız da 1-3-Y variant. Super. Təşəkkürlər. Nübardan gözəl izah gəldi. Sağ olun. Buyur. Nəsə sözünüz varsa deyil. 8-ci sualı mən hazırlaşmışdım. Amma mikrofonu açıb danışan kimi əl aşağı düşdü. Olsun, buyur. Sənsə buyur. Da görürdüm bayaq oradaydın. Ona görə buyur. 8 səndə. Kütlə. Bəli, kütlə. Həcm qrafiki verilən X, Y və Z maddələri X və X və Z bir-birində həll olduğu halda Y-də həll olmur. Bu mayələrin eyni bir qab içərisində vəziyyətini müəyyən edin. Deməli, Y-də həll olmursa, Y altda qala bilməz. Ona görə də D variantını silirik. Əgər X və Z bir-birində həll olursa, onda aşağıda qalacaq. Bu, göründüyü kimi C variantına uyğundur və Y-də həll olmadığına görə altda qala bilməz, üstdə qalacaq və cavabımız C variantıdır. Əsəl, bir sual verim Lale, görüm nə qədər başa düşmüsən. Bu X, Y və Z-dən sıxlıq ən çox olan hansıdır? Y. Niyə Y-i götürdün ki, sıxlıq ən çox olan? Mənim səhvdir. X və Z. Z. Mənim X. Uşaqlar, kaos. Uşaqlar, entropiya artır burada. Entropiyanın artmağına imkan verir mi? X var. Bir dəqiqə. Səbirli ol. Mən burada baxıram çata. Əllər qalxıb. Mən bir dənə söz verim Ayana. Ayan Səfarova. Ayan, bir dənə də görək. Ən çox sıxlığı olan hansıdır burada? Mənim ən çox sıxlığı olan X və Z-dir. Çünki sıxlığı çox olan həmişə altda, sıxlığı az olan isə həmişə üstdə olur. Ona görə mənim cavab C variantıdır. X-dir bəli, ən çox sıxlığı olan X-dir. C variantında Y-i niyə yuxarı qoyduq? Çünki Y-in sıxlığı az idi və niyə X-dən aşağı yığdıq? Çünki X-dən Z-də bir-birində həll olurdu. İzah düzüydü, sadəcə əlavə bir dənə sual verdim. Gözəl, çox sağ olun. 9-dayıq. 9-la bağlı Adil Sultanov, buradasan. Buyur. Bəndən, buradayım.
Buyur buyur. Bu da 9. sual. Hansılar basit madde değildir? Hı-hı. Ben burada galay bir atomdan ibarettir. Hı? Ve demir bir atomdan ibaret olduğu için ben burada 1 ve 3'ü çıktığında cevap yalnız B kalır, Polat. Ben burada cevap B var. İyi güzel. Bəs Polat nədir? Araşdırmısan mı? Polat özü nədir bəs? Yaxşı. Kim araşdırıb Polat nədir? Çata yazaq. Görək oradan. Ekranda görünür. Yəni zapis gedir deyə ekran görünür onsuz da. Kim nə yazır görürük. Polat nədir? Kim araşdırıb? Aha, heç kim araşdırmayıb. Polat uşaqlar, 9'lardan varsa burada bilməliydilər artıq. Mən heç açmadı. Tamam, 9'lar burada varsa onlar bilməliydilər. Polat qarışıqdır uşaqlar. Polat dəmirin... Bəli, dəmirin başqa metallarından qarışıqdır. Doğru. Polat nəymiş uşaqlar? Dəmirin qarışığıdır. Bəli, bunu dedik. Bu da getdi. 10-cu sualdayıq. Adil Sultanov əlini yenidir aşağı. Əli adı Gözəlov. Buyur Əli, 10-cu sual. Məlim, olar ki 14-ü izahlayayım. Yox, sifariş də olmasın da uşaqlar. Əlinizi qaldırıb yendirəndə fikir verin ki, növbədəki sual hansıdır. Baxın, mən sualı izah eləmək üçün sənə söz verirəm. Sən deyirsən ki, qalsın, 1-2-3 saniyə buradan gedir. Toplanır, axırda dərsdən 1-5-10 dəqiqə sırf danışığa gedir. Yaxşı, Əli, endir əlini. Ayan Səfərova, 10 səndədir, buyur. Mən burada ki, çox atomlu bəsit maddələri müəyyənədin. Öncə mən yodun formulu demək istəyirəm. S2. Yodun formulu S2. Bir dəqiqə. Yodun formulu S2 çıxdı. Bəli, mənim. Yod 2. S2 yox, yod 2. Yəni, İ hərfi indeksində 2 hel olacaq. Sonra? Üçüncüsündə mənim ağ fosfor P4. Argon və helium mənim çıxmadı, çünki təsirsiz qazlardır. Tək yazdınlar, bəli. Və bunu gördüm. Bəli, ona görə də mən cavabı yaldım. Sadəcə 1, 2, 3. Çox atomlu bəsit maddə 1, 2, 3 düzdür. Yoda yod 2 yazdıq, S8 yazdıq, fosfora da P4 yazdıq, düzdür. Argonla helium isə tək yazdır. Bir dənə də mən burada bir əlavə eləyim, müdaxilə eləyirəm dərsə. Deməli uşaqlar, burada deməli noble gases var. Noble gases. Deməli kartun yazaq, qoy belə maraqlı bir şey çıxsın. Deməli, bu nəcib qazlar dediyimiz təsirsiz qazlarda onlar həmişə tək yazılırlar. Yəni, bunu yaddan çıxartmayın. Bunlar haradadırlar? Dövri sistem cədvəlinin, bir dəqiqə danışmayaq, dövri sistem cədvəlinin ən axırında, ən qırağında yerləşən qazlardır. Yəni, bir dənə yerlərinə baxaq dövri sistemdə, sonra baxacaq hamısına bir-bir. Deməli, baxın, bu dövri sistem cədvəlində ən qıraqdakı sütun var. Qıraqda tək sütun. Helium, neon, argon, kripton, ksenon, radon. Bunların hamısı tək yazılır. Yəni, bunları heç vaxt indeksdən görməyəcəksiniz. Bunu yadda saxlayın. Bu da bunların şəkilləridir. Hamısı qazlar, qaz olduqlarını bildiririk. Və burada bir dənə mənə maraqlı olan təsvir var idi. Onu da bir dənə çəkim ekrana. İtdi, getdi. Tapa bilmədik. Nəysə, olsun, da vaxt almayaq. Yəni, bunlardır. Bu qazlar ki var, ən qıraqdakı nəcib qazlar. Bunlar həmişə necə yazdılar uşaqlar? Tək yazdılar. Bunu da yadda saxlayın. Bunları yazanda heç vaxt indeks qoymursunuz. Bunlarda da indeks qoymursunuz, metallarda da indeks qoymursunuz. Hər hansı bir element əgər metaldırsa, heç vaxt ona indeks nə ilə bir uşaqlar yazmırıq. Bunu da demiş olaq. Gözəl oldu və Ayan əlini indir. 11-ci sual üçün gəldik yenə Nəzrin. Nəzrin, buyur. Hı-hı. Mən 11-də deyir ki, E-cinsli qarışıqlar müəyyən edin. Birincisi su və şəkər verilib. Mən biz şəkəri suyda həll edə bildiyimiz üçün bu eyni cinslidir. İkincisində verib su və neft. Biz bilirik ki, neft də yağ kimi suyun üzərində qalxır qalır. Ona görə mən o, yəni müxtəlif cinslidir. Üçdə hava verir, mən havada oksigen qazı var, karbon qazı var, məsələn ozon qazı da var. Yəni qazlar çox olduğu üçün biz bunu ayırt edə bilmirik. Ona görə bu da eyni cinslidir. Və mən su və gildə mən suyun dibində qaladığı ölçü müəllim, bu da mən müxtəlif cinsli sayılır. Ona görə cavab 1 və 3-dür, cavab C variantı. Süper, başqa sözə ehtiyac yoxdur. Amma burada hava biraz tartışıla bilir uşaqlar. İndi düzdür, bizim kitablar bunu tartışmır. Amma havanın içində çox şey var. Yəni, misal üçün, bəli, misal üçün tozlu hava olsa əgər, ya da çiskinli hava olsa, bu zaman məsələ dəyişir. Yəni, genel olaraq hava elədir, amma hava çox ümumi bir şeydir. Yəni, hər yerdə dəyişilən bir şeydir. Ona görə ora biraz fikir verək.
12'ye geldik. 12 ile İlçin Gülbabayev. Gülbabayev buyur İlçin. Müəllim, mənim əlim yanlışımla qalır. Müəllim, olmasın, olmasın. Bak, sən bizə 2-3 dəqiqə vaxtımız aldın. Əlim qalır sadəcə. Olmasın. Ceyhun Məmmədov, başlayın. Buyur. Buyur, Ceyhun Məmmədov. Yoxdur mu? Ceyhun. Müəllim, mən 13-ə hazırlaşmışam. Ay, yendir, yendir. Əlini yendir. Bax, növbən gözəm vaxtımızı incə aldın. Salam dedim, Məmməzəh gəl. Bir dəqiqə mən gəlirəm bir-bir. Ceyhun Məmmədov əlini yendirdik. Rüstəm Mikaylov, buyur. 12-ci sual. Müəllim, mən sizin ekranınızı tam görə bilmirəm axı müəllim burdan. Niyə görə bilmirsən? Məndə görünmür müəllim. Niyə görə bilmirsən ekranımı? Görünür müəllim, görünür. Müəllim, məndə bulanıq kimi görsənir. Tamam, o zaman istəyirsənsə keçək o birisi adama. Əgər problemsə keçək. Olsun məllim. Keçək. Ayan Səfərova, buyur Ayan. Bəli müəllim. Mən burada deyək ki, ifadələrdən düzgün olmayanı seçin. Müəllim, emosiyanı biz bilirdik ki, bir-birinə qarışmayan iki mayədir. Sosial internetdən artırdı müəllim. Yəni, bir-birində həb olmayan iki, biri bərk, biri mayə olan maddələrdir. Doğru. Bu çıxdı müəllim, bilməm daha düz deyəsə. Düzdür. Mən 12-dən bəl cavabımı deyə almışam. Niyə almışım, onu da başa salın. 1 və 3, x və y qarşı homogendir. Onlar bir-birlərinə emosiya mələ gətirirsə, yəni bir-birində qarışmayan iki mayədirsə, bu zaman onlar homogen qarşıqa mələ gətirirlər. Sonra mən bir də 3, y və z qarşıqın distili ilə ayırmaq olar. Mən bir də yəni bunu düzgün eləmişəm, çünki suspensiyam. İki mayeni, yəni qarışmayan mayeləri, bərk bir də maye halını düzgün, hal üçün düzgündür. Sadəcə mənim bunları tapmışam. Suspensiya mənasını bilməyəm, mənim düzdür ya yox. Yəni bərk bir qarışmayan bir-birinə, bərk bir də maye halıdır. İnternetdə belə çıxdı mənim, onu da yəni, tam olaraq başa düşmədim. Aydındır. Gəlin da bir qısa izah da mən əlavə olaraq verim. Deməli... Əvvəla emosiya nədir? Emosiya deyirik ki, yağla su misal üçün emosiyadır. Bir-birində həll olmayan iki mayəyə emosiya deyirik. Bunu düz tapmışdın. Suspensiya nədir? Əgər bərk maddə mayədə həll olmayıb, asılqan kimi qalırsa, biz buna suspensiya deyirik. Misal üçün, təbaşirli su. Bunu dedik. Emosiyanı da bayaq dedik. İndi deyir ki, X ilə Y emosiya əmələ gətirir. Deməli, biri yağ, biri su ola bilər. Y ilə Z suspensiya əmələ gətirir. Bu zaman da misal üçün, biri təbaşir tozu, biri də su ola bilər. Z ilə X isə emosiya əmələ gətirmir. Gətirmir deyirsə, bu zaman çox şey ola bilər. Sadəcə olaraq gətirmədiyin deyir ki, bunu biz cavab olaraq sonradan işlədirik. Qalan da ki, sən dediyin kimi X və Y-in qarşılığına homogen demək istədi o. Sən dedin ki, ola bilməz, çünki orada emosiyadır, emosiya homogen deyil. Və Z-ə saf bərk maddə dedin. Z-ə saf bərk maddə dedinsə, emosiya əmələ gətirməyibsə X-la, hansı ki X-ı mayə idi, bunda ola biləcəyi doğruydu. Və deyir ki, Y və Z qarşığın disley ilə ayırmaq olar. Y aradaydı, Y orada, Z də orada və bunu da disley ilə ayırmağı sən düzgün qeyd elədin. So, yəni bu sualla bağlı əlavənsə var mı? Hə, buyur. Mən deyirəm ki, mən məsələn, gel də suyu qarşıdırsa, mən gel də suyu dibinə çökür. Biz bunu suspensiya aldandırıb dərik. Deməli, suspensiyalar ümumiyyətlə dayanıqsızdırlar. Bax, gilli su, belə deyək də, bir müddət yaşayır da, yəni yarandığı anda çökmür ki, bir qədər gilli qalır da su, eləmi? Bax, o gilli qaldığı anda biz onu suspensiya adlandırırıq, amma çökəndən sonra artıq yox. Bunlar biz məhlullarda keçəcəyik, çünki hər məhlulun, hər qarışığın bir yaşama müddəti var. Hissəcik nə qədər kiçik olursa, məhlul o qədər çox yaşayır. Yəni, bunları deyəcəyik sizə. Tamam, gözəl. Buyur. Və 13-cü sual kimə düşdü? Lalə səndədir. Buyur. Bəli, müəllim. 13. X-in tərkibində daxil olan oksigen öz fərdi xassələrini saxlayır. Y-in tərkibindən oksigen fiziki üsullarla ayırmaq olmur. Hansı ifadə doğrudur? Hı-hı. Burada X saf maddədir. Bu səhvdir. Bu səhv fikirdir. Yanlış fikirdir. Sonra... İkincisində, Y yalnız fiziki xassələrə malikdir. Bu düz fikirdir. Çünki burada yazılıb ki, fiziki üsullarla ayırmaq olmur.
Üçüncüsündə X-in əmələ gətirən maddələr istənilən kütlə nisbətindən götürmək olar. Bunu da düz götürmüşəm. 2 və 3. Cavab B variantı. Gəlin bir nəfər də izah eləsin bu 13-ü. Çünki 13-ü biraz lalə qaranlıq izah elədi. 13-ü kimi verək. Bir dənə baxaq buradan. Kim 13-ü daha aydın izah edəyək? Kim 13-ü? Lalə biraz üstündən keçdi belə deyək. Dərin izah vermədi, bəzi şeyləri izah eləmədi. Buyurun, kim istəyir? Əllər buradadır. Mən. Ayan, buyur. Sən danış. Mən deyir ki, burada X-in tərkibinə daxil olan oksigen öz fərdi xasiyyələrini saxlayır. Hı-hı. Ona görə də biz müəllim burada X öz fərdi xasiyyələrinin hər birinin, yəni öz fərdi xasiyyələrə varsa bu qarışıqdır. Bir də deyir ki, Y-in tərkibindən oksigenə fiziki üsullarla ayırmaq olmur. Yəni, buna da deyirlər saf maddələr. Saf maddə, yəni bəli, müəllim. Mən burada B variantını almışam. X saf maddədir, biz xeyr deyil, biz dedik ki, qarışıqdır. Qalan 2-nə, 3-də yəni bu fikirə uyğundur. Yəni, Y sabit fiziki xasiyyələrə malikdirsə, bu zaman saf maddədir. X-in əmələ gətirən maddələri istənilən kütlə nisbətində götürmək olar. Bu da fikir doğrudur. Ona görə də yəni 13 B variantıdır. Doğru. İndi bir sual da mən verim. Kim mənə qarışıqla kimyəvi birləşmənin 4 fərqini deyər? Bax, o videonun içində də var idi. Qarışıqla kimyəvi birləşmənin 4 dənə fərqi var. Mən deyim. De, buyur. Eşdirəm. Birincisi, tərkibinin sabit olmasıydı. İkincisi, komponentlərin öz fərqli xassələrini saxlaması. Hı-hı. Üçüncüsü, fiziki üsulları tərkib xassələrini ayrıla bilməsi. Dördüncüsü, əmələ gəlməsi zamanı istilik effekti müşahidə olması. Möhtəşəm sən. Alqışlaya bilərsiniz yoldaşımızı. Dördünü də yadda saxlayıb. Halaldır. Sual 14 axıya. Oğulsan, sual 14 Əli adı Gözəlovundu. Əli buyur. Axıya. Sual 14 maddə X. Buyur Əli. Ərimə temperatur 5, qaynama 120. Hansı temperatur maddənin aqregat halı doğru göstərilməyib. Sıfır dərəcə bərk halda. Doğrudur. Çünki ki, ərimədən sonra mayə keçir. Sıfırda bərkdir. Bu düzdür. 10 dərəcə mayə. Bu da düzdür. Çünki 5 dərəcədən sonra mayədədir. Bu da düzdür. 50 dərəcə mayə. Bu da düzdür. Çünki 120 dərəcədə artıq fərqli olacaq. 50 dərəcə mayə düzdür. 100 dərəcə qaz. Bu səhvdir. Çünki 120 dərəcədən sonra qaz olacaq. Bu səhvdir. 150 dərəcə qaz da düzdür. 120-dən sonra artıq qaza keçib. Səhv D variantı. Möhtəşəm. Təşəkkürlər. Çox gözəl izah elədin Əli. Başqa sözə ehtiyac qalmadı. 15 üçün Əli yendir. Ceyhun Məmmədov. Buyur. 15. Məmmədov deyir ki, bəlim 13 H2O F V H S Bəli. Deməli, bəsit və mürəkkəb maddələri müəyyən edin, müəllim. Mənim bəsit maddə, müəllim, əgər bir molekulda bir atom ya da eyni atomlar varsa, müəllim, bəsit maddədir. Amma bir molekulda bir molekul fərqli atomlardan ibarətdirsə, müəllim, bu mürəkkəb maddədir, müəllim. Burada görürük ki, müəllim, O3 eyni atomlardan ibarətdir, müəllim. Deməli, birincisi bəsit maddədir. İkisində görür ki, müəllim, H2O, müəllim, fərqli-fərqli atomlar, müəllim, bu mürəkkəb maddədir. Gözəl. Üçdə isə F, müəllim, F təşkil atomlusu, müəllim, bu bəsit maddə. Dördə isə HSE, müəllim, bu da fərqli atomlardan ibarətdir, deməlim, dörd də mürəkkəb maddədir. Buna görə mənim 15-də A bəndir. Süper, izahın da möhtəşəm idi. Bəli, başqa sözüm də yoxdur. Çox sağ ol. 16-cı sualla bağlı əlləri görüm. Emin Abbasov, buradasan. Emil, buyur. Emil, buyur. Emil yoxdur. Keçək. Adil Sultanov, buyur. Yoxdur, Adil, burada. Adil, buradasan mı? Yoxdur. Adildən də keçdik. Ayan Səfərova sənə qaldı bu sual. Buyur, Ayan. Bəli, müəllim.
Ben burada deyim ki x, y ve z'i müəyyən edin. Mən öncə yanıma deyəcəm, əlim A almışam, niyə almışam? Mən deyim ki, burada birincisində x-a brom. Çünki mənə bromun formulu var, yəni indeksində 2 yazılır, brom 2. Doğru. Mən onun da aqregat alım A7. Yəni bu fikir doğrudur. Bir də ki, y-a üçüncüsü və dördüncüsü aiddir. Xlorla mənim kalsiyum. Onların heç birinin yəni indeksində heç nə yazılmır. Zetə baxırıq. Zetdə ikinci xlor deyil. Bu arada o xlor deyil, o misdir. Metaldır. Misdir mənim. Bəli, metallarda indeks yazılmır. Düz deyirsən, amma davam elə, hə. Zet isə mənim ikincisi aiddir. Mənim ikincisi də deyilsə xlordur. Buradan tam görsənmir, onun üçün deyil. Doğru deyirsən. Dediklərim doğrudur. Yenə də xatırlayırıq ki, metallarda heç vaxt indeks olmayacaq. Bunu da unutmuruq. Brom maya haldadır, yod isə bərk haldadır. Bunlardakı maddələri yenə deyirəm, tanıyın. Yəni, araşdıranda görün ki, bu maddə nədir, necədir və necədir. 17-ci sualla bağlı görək Lalə var burada. Buyur Lalə. Buyur, buyur, buyur. Eşitmirəm. Səsim gəlmir. Bir dəqiqə. Səsim gəlmir. Nəzrin, Nəzrin, Nəzrin. Bir dəqiqə. Nəzrin, telefonu bağlı o zəhmət eləsin. Nəzrin, burada sanmı? 17-ci sual. 17-ci sualda hemen bir tam verə bilərsiniz, zahmet olmasın. Bir dəqiqə, Nəzrin tapaq. Ben görür, Nəzrində problem nədir? Yaxış. Hə, Lalə, bu sual... 17-ci sualı kimi vermişdim uşaqlar? Qaç işləyə bura bilərsin. Mən. Hə, buyur. Buyur, Lalə. Mən mikrofonu açan kimi müəllim, əlim düşürdüm, mənim yeri olursa. Olsun, buyur. 17. Bəsit maddələri müəyyən edin. İlk öncə demək istəyirəm ki, maddələr bəsit və mürəkkəb olaraq iki böyük bir qrupa ayrılır. Bəsitlər metallar və bir də ki, qeyri-metallar buna aiddir. Mürəkkəb maddələri keçmirəm də, çünki sual ondan əlaqədar deyil. Doğru. Deməli, biz baxmalıyıq ki, metal olsun, bir də qeyri-metal. Burada birinci azon, daha doğrusu, 2 karbon qazı, 3 metan, 4 almaz. Burada məli, mən birlə dördüncü götürmüşəm, azonla almazı. Niyə? Niyə Lalə? Almaz bir metaldır, azon dəncidir. Mən bir oksigen, bir də karbon dəyişməsidir. Lalə, izah edə bildim mi? Yəni, məni qanə eləmir sən izahın. Daha ətrafı nəsə var mı demək istədiyin? Sən ayrıl təzdən qoşul da, səndə çünki səs gedib, eşitmirik səni biz. Nəsə demək istəyirsən, amma çox xırıltılı gəlir. Eşitmirik. Bir dənə ayrıl, təzdən qoşul. Bir zəhmət, təşəkkürlər. Mən burada... Hə, buyur. Almaz və azon qeyri metala aiddir, hə? Yox, ona görə tapmırıq axı. Mən bəsit, də eləmək lazımdır. Bəsit maddə nədir? Deyirik ki, eyni atomlardan ibarət olmalı. Mənim, təsirin gəlir indi. İndi aydın gəlir, bəli. Hə, mənim bilsən 17-nin daha aydın, rahat formada mən həll edə bilərik. Əgər mən yenə də bayaqki kimi, biz mənim altropiyanı biliriksə, bunu rahatlıqla həll edə bilərik. Çünki bəsit maddələr müəllim. Eyni altropiyanı biliriksə. Başqa cürdə həll edə bilərik. Bax, mən yazdım bura. Bura yazdım O3, bura yazdım CO2, bura yazdım tək karbon, bura da yazdım CH4. Bir də deyin görüm, daha rahatdır mı? Ən sadə su müəllim. Baxın. Həmin. İndi hansılardır bəsit maddə? Həmin. Ən sadəsi altropiyadır. Olmaz. Altropiyam bilə mən bunu tapar. Bildim. Mən altropiyam bilə mən su tapdır. Bir də mənə deyin görüm, yazdığım formullar görünür mü? Bəli, müəllim, görünür. Mən deyə bilərəm. Doğru. Mən deyim. Heç kim demir. Uşaqlar heç kim demir. Sual mənim idi. Uşaqlar heç kim demir. Sual sənin idi, amma itirdin də. İndi özüm izah edirəm. Deyirik ki, bəsit maddələri müəyyən edin, deyiriz, deyilmə? Bəsit maddə odur ki, eyni element atomlarından ibarət olsun. Misal üçün, ozonun formulunu tapsaz görərsiniz ki, O3-dür, karbon qazını tapsaz görərsiniz ki, CO2-dir və s. Və görürük ki, eyni element atomları olan burada ozondan karbondur. Çünki karbon qazı ilə metanın atomları nə idi? Fərqli idi. Ona görə də onları seçməliyik. Və beləcə bu sual da izah eləmiş olduq. Gözəl. 17-7, 18 üçün görə kimin əli havadadır? Kənan. Buyur, Kənan. Bəli, məlim. 18-də deyil ki, neft metil spiritinə aid xəstələri müəyyən edin. Mən burada D var
həyatını götürmüşəm. Yəni neftə aid olan ikidir, su ilə qarışığı emulsiyadır. Yəni mən bunlar qarışmır. Neft su ilə heç vaxt qarışa bilməz. Doğru. Və biz bunu adi gözlə ayıra da bilərik. Ondan sonra bir nəm tüp qalır məlim. Saf metil spirtinə aid olan bir nəm tüp qalır məlim. Çünki metil spirti saf maddədir. Mən bu düzgündür, Google-da araşdırdım və bu cavabın düzgün olduğunu tapdım. Su ilə qarışımı bitdir ilə ekmək və ayırmaq olur deyil. Mən bu da düzgün, çünki metil spirtini suya əlavə etdikdə bu tam olaraq qarışır. Yəni mən homogen bir nəticə verir. Qarışıq verir. Ona görə bitdir ilə ayırmaq mümkündür. Gözəl, homogen olduğu üçün də disklə tətbiq edə bilirik. Möhtəşəmsən. Əla, təşəkkür edirik. 19-a gəldik. 19 əllər var burada. Ceyhun Məhmədov. Məlim, mən deyim. Yox, Ceyhun Məhmədovun əli havadadır. Buyur. Məlim, mən deyim ki, süzmək Mən birincisində deyik məlim, iqtisadi şərait maliyyə hanıdır məlim. Bu səhvdir məlim. Niyə? Süzmə yolu məlim, bir maliyyə, bir də bəş aqiqət alanda olan maddələ ayırmaqlar. İki də isə deyik ki, məlim... Bir dəqiqə, yox, yox, qani eləmir, qani eləmir. Bir dəqiqə gözlə, qani eləmir, üstündən keçirsən. Məlim, sən gözlə. Nübar, sən buyur, görək sən necə izah edirsən bunu. X su qarışımı süzməklə ayırmaq olar, hansı ifadə doğrudur? X adi şəraitdə maya halındadır. Mənim, əgər maya halında olsaydı, burada artıq homogen qarışıqlar gedərdi. Çünki artıq mayanın suyu qarışdırdıqda, burada süzməklə deyil, süzmək üçün bəlkə maya hallarına istifadə olur. Bu daha yaxşı. Bu səbəbdən də ki, bu ifadə səhvdir. İkincisi, X suda həll olmur. Müdaxilə eləmək, inşallah, müdaxilə eləmək. Buyur Nübar. Mənim, suda həll olmur deyil. Bu doğru variantdır. Çünki suda həll olmursa, deməli bu heterogen qarışıqlara aiddir. Və heterogen qarışıqların da ayrımı sularından biri süzmədir. X-i su ilə qarışığı eyni cinsi qarışıqdır. Eyni cinsi qarışıqlar homogen qarışıqlardır. Ancaq bunu süzmə heterogen qarışıqların olduğu üçün bu variantımız əsəbdir. Yalnız birinci, yəni A variantı götürür düzgün. Gözəl. Lab repetitor müəllimlər kimi izah edir sizə. Sağ olun. Əla. 20-ci sual, son sual. Kim var burada? Deməli, Kənan Eyvazov. Buyur, bu sual sənə gəldi. Mən burada bir skəmi göstərdim. Sonra deyir, 1, 2 və 3-cü halda hansı proseslər baş verir? Mən 1-ci halda X5 maddəsi keçir maya ala. Bu olur ərimə prosesi. Mən 2-ci prosesdə maya keçir qaz ala. Mən bu olur buxarlanma. Mən qaz alda sonra keçir maya ala. Bu da olur kondensləşmə. Mən buna görə də düzgün cavab olur B variantı. Doğru. Yəni, aqregat hal dəyişmələrinin adlarını bilmək lazım idi. Supersiz. Afərin. Uşaqlar, test bitdi. İndi video ilə bağlı suallarınızı yazmaq üçün sizə bura forma atacağım. Yəni, qoy tapım test. Bayaq tapmışdım, hazırlamışdım burada. Deməli, new presentation. Məlim, mən çıxabilərəm, məlim. Sualın yoxdur ki mənə. O zaman çıxa bilərsən, videonu izləməmisinizsə, çıxa bilərsiniz. Videonu izləyənlər mənə video ilə bağlı başa düşmədikləri şeyləri sual verirlər. Bir dənə mən hazırlayayım bunu, atıram bura. Bunu bir dənə bağlayaq. Əlim. Buyur. Mənim sizin dərsləri ilə bağlı sizə bir sualım var, onu da yaza bilərəm. Yox, onu inboxa yaz, elə cavablandıraq. Çünki burada mən istəyirəm ki, kimya sualları olsun. Suspicious person. This person's actions during the call have been concerned. Aha, Google mənə deyir ki, bu kimdirsə bunu qoyma, qatılsın deyir. Allah Allah, Google bilir, bilir ki, olmaz onu qatılmaq. Google deyir ki, onu qoyma, gəlsin. Bir dəqiqə. Bilmirəm kimdir. Müəllimə nə sualınız var dedik. Belə sual işarəsi də qoyduq. Və present deyək. Məlim, mənim sualım məsələ ilə deyək. Çünki videoda bir məsələ gördüm. Yazın, bir dəqiqə, bir dəqiqə yazın. Çata, bir zəhmət olmasa. Bax, çata göndərdim. Buyurun, nə sual yazsanız mənim ekranıma gəlib çıxacaq. Attım artıq.
linki sizə. Mənim bunu göndərəcəm bu qrupa YouTube-a. Necə? Bu videonu YouTube-a atacaqsınız. Vallahi sabah istəyirəm atmaya bu gün olmayacaq yəqin ki, sabah atarım. Belə. Buyurun, sizdədir və mən sizi də burada görüm. Sualda görüm. Görürüm ikisinizi də. Bir sualımız artıq gəlib. Bir də imkan verək, hamı sualını yazsın. İki sual oldu. Üç oldu. Bir tərəfdən başlayaq artıq yığışmasınlar. İlk öncə sabit valentli elementlər. Yəni bu nə deməkdir? Yəni bu sualın nədirsə sahibi kimdir bu sualın? Bir dənə daha aydın versin sualını. Nəyi başa düşməyib? Buyur. Yəni nə sualdır? Bir dənə aydın ver. Biz də başa düşək bunu. Sualın nə olduğunu. Sahibi yoxdur mu burada sualın? Kimdir sualın sahibi? Yoxdur sualın sahibi. Sualı keçdik. Çünki naməlum bir sualdır. Müəllim, evə nəsə verəcəksiniz? Yox, evə təzədən video veririk. Gəlin dəfə video ilə bağlı sual cavabımız olacaq. Videonu yenə deyirəm. İki dəfə izləyirsiniz. Bir dəfə izləyib qeydlərinizi götürürsünüz. Sonradakı suallarınızı götürürsünüz. Yəni ki, iki dəfə videonu izləyirik. Sonra, niyə M0 karbon 12-yə... Necə? Niyə M0 karbonu 12-yə bölürük? Aha, bir şey sualdır. Deməli, bunun kökü əslində hidrogen etalonunda yatır uşaqlar. Onu indi biz keçəcəyik sizdən daha dərindən. Bizə etalon lazım idi. Yəni, bir növ çəki daşı lazım idi da, belə deyək. Əvvəllər o çəki daşı olaraq hidrogeni işlədirdik. Sonra da hansı elementi çəki daşı kimi işlətdikcə, çalışdıq ki, onlar hidrogenə uyğun gəlsin. Ona görə də karbon hidrogendən 12 dəfə ağır olduğu üçün götürdük, onu 12-yə böldük. Məsələn, oksigen olsaydı, 16-ya bölürdük. Yəni, çalışırıq ki, hidrogenə yaxın alsın. Bu da yenə də bizim seçimimizdir. Yəni, bizi bunu etməyə heç kim məcbur etmir. O, seçim məsələsidir sadəcə. Gözəl sual idi. Sonra, deyir ki, kovalent nədir müəllim? Kovalent, hə, doğru. Deməli, kovalent nədir uşaqlar? Ümumiyyətlə, kovalent rabitənin bir növüdür. Biz indi rabitələri keçəndə siz biləcəksiniz ki, rabitənin bir neçə növü var, yəni forması var. Rabitə ümumiyyətlə geniş bir bəhsdir. Kovalent isə rabitənin bir növüdür. Yəni, kovalent sözünü gördünüzsə, bilin ki, söhbət atomları bir-birinə bağlayan bağlardan gedir, yəni qüvvələrdən gedir. Hələlik bunu bilin, kifayətdir. Vaxtı çatanda bunların hamısını izah edəcək. Google-dan araşdırdım, amma müəmmalı qaldı. Dediyimiz kimi, kovalent nəymiş? Rabitə imiş, bunu da dedik. Rabitə nədir? Yəni əlaqədir. Atomları bir-birinə bağlayan, bir-birinin yanında saxlayan güc. Niyə 12-yə bölürük? Bu suala cavab verdim. Sonra gəldik. İzoelektronlu atomlar. Sual yenə aydın deyil. Yəni, kimdir bu sualı verən? Bir dənə desin, görür, nəyi soruşmaq istəyir. Açın mikrofonu. Kimdir? Nəyi soruşmaq istəyir? Yoxdur sualın müəllifi. Keçdi onu. Sonra deyir ki, müəllim, heç bir sualım yoxdur. Məlim, qeydlər, var müəllim. Buyur, buyur, eşit olun. Mənim izolatörlü atomlarla ümumiyyətlə tam davranmayın. Əslində onların adı səhv qoyulub, belə deyək də, izoelektronlu olanda onlar heç vaxt atom ola bilmirlər. Mütləq ki, biri ion olur. Yəni, bunu yadda saxlayaq. Atomlar elektron alanda verəndə elektron sayları dəyişir axı. Bəzən olur ki, elektron sayları təsadüfən gəlir üst-üstə düşür. Orada videoda da bunu izah eləmişdik. Bax, o elektronların sayının üst-üstə düşdüyü hala deyirik izoelektronlu, yəni elektron sayının bərabər olduğu hal. Yəni, izoelektronlu atomlar o atomlardır ki, onlar atom deyil, bəzən iondular. Onların elektron sayları nə olur? Eyni olur. Gəlin bir-bir yada salaq, bax. Deməli, protonların sayı eyni olanda kimyəvi element olurdular. Neytronların sayı eyni olanda nə olurdular? Neytronların sayı eyni olanda uşaqlar, izoton, heç kim bilmədi. Neytronların sayı eyni olanda izoton olur, elektronların sayı eyni olanda izoelektronlu olur. Müxtəlif atomlar olub, kütlələr təsadüfən gəlib eyni çıxandı, o zaman da izobar olur. Doğru. Doğru. Yarım parçalanma dövrləri bir-birinə üst-üstə düşəndə də izomer deyirik elementlərə. Belə sözlər var, bəli. Bunları da dedik. Gözəl. Mənim heç bir sualım yoxdur. Qeydlərimi aparmışam. Çox yaxşı izah edirsiniz. Təşəkkür edirəm bu sözlərə də görə. Kovalent rabitə nədir? Dedik bunu. Dedik ki, rabitənin bir növüdür. Detallarını rabitə bölməsində öyrənəcəyik. Bir də burada bir şey də var idi.
İkinci deyir ki, maddənin tərkibinin sabit qalması nə deməkdir? Bunu başa düşmədim. Aha, bu da qəşəng sualdır. Deməli, maddənin tərkibinin sabit qalması nə deməkdir? Belə deyək də, uşaqlar. Misal üçün, bir su molekulu əmələ gətirmək üçün mənə 2 hidrogen, bir dənə də oksigen lazımdır. Yəni, 2 hidrogenlə bir oksigeni birləşdirdim, su alınmış olur. Deməli, suyun tərkibi sabitdir. Yəni, harada oluram olum, su almaq istəyirəmsə, 2 atom hidrogenə, 1 atom da oksigenə ehtiyacım var. Bunu bildik. Amma bütün maddələr belə deyil. Elə maddələr var ki, onların tərkibi sayla təyin olunur. Mən bunu demişdim. Qəfəsdəki atomları sayırıq, bu saydan bir nisbət çıxarırıq, oradan da formul tapırıq. Bunun haqqında da öncəki dərslərin birində danışmışdım. Qaydı biz deyə bilərsiniz oranı. Belə olanda saylar həmişə düz gəlmir. Misal üçün, təsəvvür edək ki, silisium O2 düzdür mü? 100 silisium, 200 dənə də oksigen olmalıdır ki, formul silisium O2 çıxsın. Amma belə olmur. Bəzən görürsünüz ki, 100 silisiumunuz var, amma 200 yoxdur. Misal üçün, 198 dənə oksigeniniz var. Yəni, ixtisar olanda təxminən yenə də 1-in 2-yə çıxır, amma tam çıxmır. Ona görə də belə maddələrdə tərkib sabit olmur. Yenə deyirik, tərkibini çıxarmaq üçün bölmə əməliyyatı aparmadığımız maddələr, yəni biz belə başa düşəyik də bunu, bunlar tərkibin sabitliyi qanununa tabi olurlar. Misal üçün, sudur, karbon qazıdır və s. Yəni, bunların molekulları məlumdur. Amma elələri var ki, onların molekullarını hesablamayla tapırıq. Və bu zaman ədədlər bir-birinə tam bölünməyəndə formulda təbii ki, tam çıxmaya bilir. Və bu zaman da deyirik ki, tərkib nə deyil? Sabit deyil. Təşəkkürlər. Atomun elektronu azaltmaq və ya çoxaltmaq olur. Olur, bəli, olur. Yenə deyirik, elektronu azaldıb çoxaltmaq olur, amma nüvədəki hissəciklərə biz dəyə bilmirik. Yəni, protonu və neytronu biz artırıb azalda bilmirik. Bunu deyək, gözəl sualıydı. Sonra, müəllim deyir, orada AKV-nin tapanda 10 üstü mənfi 27 ya da 10 üstü mənfi 24 var idi. Bunu necə hesablayır? Aydındır. Deməli, uşaqlar, o kiçik rəqəmləri hesablamaq üçün biz fizikanın bəzi metodlarına başvururuq. Onu daha gözəl sizə fizika müəlliminiz izah edir. Yəni, mən bilərim. Verin o sualı fizika müəlliminizə. Kütlə spektrometriyası nədir? Bu haqda danışsın. Yox, bu sənin deyə biləcəyin bir məsələ deyil. Burada deməli, hissəciyi maqnit sahəsinə atırıq və ya hər hansı bir sahəyə atırıq. Bu zaman o kütləsinə görə meyil eləyir. Bu meyil etmə bucağına görə də onun kütləsini təyin eləyirik. Yəni, bunu tərəzinin üzərinə qoyub çəkmirik. Bu, başqa bir mövzudur. Detallı araşdırma eləyə bilərsiniz. Mövzunun adını deyirəm, deməli, kütlə spektroskopiyası deyilən bir elm var. Sırf bununla məşğuldur. Yəni, balaca cisimlərin kütlələrini görmək üçün o işlə məşğul olan xüsusi bir elm var. Sonra, izoelektronlu atomları dedim, təkrar sualdır. Mənim heç bir sualım yoxdur, qeydlərimi aparmışam demişdik. Bunu da demişdik, buna cavab vermişdik. Atom elektronunu azaltmaq, çoxaltmaq dedik. Sabit valent elementlər dedik bunu da. Müəllim evə nəsə verəcəksiniz? Dedik, verməyəcək. Keyfiyyət tərkibi və kəmiyyət tərkibi nədir? Aha, bu da qəşək sualdır. Qəşək sualdır. Bu, super sual. Mən deyə bilərəm. Yox, sual mənə gəlib. Buradakı suallara ancaq mən cavab verirəm. Deməli, keyfiyyət tərkibi nədir, kəmiyyət tərkibi nədir? Misal üçün, suyun tərkibinə baxaq. Nə var? Hidrogen var, bir də oksigen var, düzdür mü? Əgər nə qədər hidrogen və ya nə qədər oksigen olduğu bizə maraqlı deyilsə, buna deyirik keyfiyyət tərkibi. Yəni, içində nə var? Hidrogen, oksigen. Okey, fisə bu qədər. Amma neçə hidrogen, neçə oksigen olduğunu soruşursunuzsa, bu olur kəmiyyət tərkibi. Misal üçün, H2O ilə H2O2-nin keyfiyyət tərkibləri eynidir. Niyə? Çünki ikisində də yalnız hidrogen və oksigen var. Amma H2O-da 2 hidrogen, 1 oksigen var. H2O2-də hərəsindən 2 dənədir. Artıq nə fərqlidir? Kəmiyyət tərkibləri eyni deyil. Yəni, artıq bunlar fərqləndi. Gözəldir. Sonra deyir ki, bir AKV-nin qiyməti nəyə bərabərdir? Onu kitabda var. Vitamin 166, 10 mənfi 24 qram, 27 kilogram. Bunlar baxırıq kitabdan. Kovalent nədir? Buna cavab vermişəm. Deyir ki, əgər qeyri-molekulər quruluşlu maddələr sabit deyilsə, bu maddələri müxtəlif tərkiblərə görmək olarmı? Doğru, doğru, doğru. Bu, gözəl sualdır. Deməli, uşaqlar, minerallar var, daşqaşlar da belə, dəyərli daşqaşlar. Bu daşqaşlar bəzən sırf tərkibindəki atomların say nisbətinə görə tamam dəyişilə bilirlər. Yəni, başqa dəyərli daşa çevrilə bilirlər. Bu da dediyin kimi, yəni doğrudan da əgər maddənin müxtəlif tərkibi, bir dəqiqə, sual tam olaraq elə demir. Sual başqa şey deyir. Bir də oxuyaq sualı.
Deyir, əgər qeyri-moleküler quruluşlu maddələr sabit deyilsə, tərkibi nəzərdə tutur, bu maddəni müxtəlif tərkiblərlə görmək olar. Olar, bayaq dediyim kimi, bəli, mineralları görə bilirik. Yəni ki, müxtəlif tərkiblərdə olan mineralları burada görə bilirik. Yəni ki, yenə deyirik, əgər formul tərkiblə bağlıdırsa, yəni tərkib demək, formul deməkdirsə, bu zaman formul dəyişirsə, tərkib dəyişir və ya tərsinə, yəni tərkib dəyişirsə, formul dəyişir. Bu dediyiniz doğrudur. Bunu dedik, buna cavab verdik, buna da cavab verdik. AKV-nin hidrogen atomu kütləsinə 12 bərabər, bir dəqiqə. AKV hidrogenin kütləsinə bərabərdir. Biz niyə AKV-ni tapmaq üçün hidrogenin kütləsini götürmürük? Aha, karbonun kütləsini 12-də 1-nə vururuq. Gözəl sual, əla sualdır. Bunu da izah edək. Deməli, hidrogenin kütləsi tam olaraq AKV-yə bərabər deyil uşaqlar. Hidrogenin kütləsi 1.67 onsuz mənfi 24-dür. Amma AKV-nin kütləsi 1.66 onsuz mənfi 24-dür. O bir dənə fərq hardan gəlir? Bu bir dənə fərqlə maraqlananlar varsa, mənim bir dənə videom var. Kimyanın əsas qanunları videosu. O videonun linkini bir dənə mən atıram. Kim istəsə onu izləyər. Kimyanın əsas qanunları. Elə bir videodur ki, Google'da birinci çıxır. Yəni bu mövzuda başqa bir video yoxdur. Bu kimyanın əsas qanunları videosunda nəyə baxırsınız? Kütlə ilə bağlı olan məsələyə baxırsınız. Bunu hansı qrupa atdım? Sual cavabı atdım. Buyurun. Dəmirin 28 miqdarına kükürdün müxtəlif miqdarları uyğun gəlir. Baxırsınız mı? Burada bütün detallar lazım deyil. Çox dərinliyə getməyin. Orada bir dənə Einstein ilə bağlı olan hissə var. Ora baxarsınız. Ondan sonra hər şey aydın olacaq. Orada çox detallı məlumat var. Təşəkkürlər. Yenə dedik. Yəni eyni deyil ona görə. Əgər eyni olsaydı sən deyən idi. Eyni deyil. Yəni səbəbi də orada videoda var baxarsan. Kimyəvi tənliyi necə həll edirlər? Tənliyi necə həll edirsiniz? Onu da elə. Yəni ki, zarafat yana sualın zarafat yana cavabı. Bu da belə oldu. AKV-ni hesablayanda üstü niyə 27 olanda 26 olur? Şəkil necə? AKV-ni hesablayanda niyə üstü 27 olanda 26 olur? Bu sualı kim verib? Bir dənə daha aydın versin. Mənə tam dəqiq deyə bilmədim də sualımı. De görüm. Burada məsələn biz oksigeni AKV ilə hesablayanda onun kütləsində 16-nı bir AKV-yə vururuz. Bir dəqiqə. Onda 16-nı AKV-nin qiymətinə vuranda 13-də 27 videosu görmüşdük. Vurduqdan sonra üstü 13-də 26 olur. O, başa düşdüm. Ola bilər ki, orada 27-26 keçidində mən səhv eləmişəm. Yəni, mən bəzən slaytları yığanda... Səhv yoxdursa onda... De görüm, hə, de görüm, baxaq. Mən orada səhv vurmuşsunuz. Vurduğunda da mənim. Məsələn, tutalım ki, 26-dan orada neçəsə 67 neçəsə alınır, 167 neçəsə. Orada mən bir tərəl edəndə, vergül həmişə mənim. Hə, vergül sürüşdürmüşəm. Doğru. Qalacaq şəkildə qalır. Ona görə də vergül 1 qrama gedir. Ona görə də 27-26-ya çevrilir. Bəli, oymuş. Dedim ola bilər ki, səhv eləmişik, amma səhv deyil, düz deyir. Yəni, orada belə deyək də, tam hissəni kiçildikcə, üstə bunu hissələtdirməlisən axı. Bir qrama gedir. Bəli, yəni o, doğru, doğru. O məsələyə görədir. Bu, yenə riyaziyyatın məsələləridir. Onlarla məşğul olun riyaziyyatda. Çox sağ olun, mənim, çox sağ olun, əzim. Buyurun, deməli, kovalent rabitə nədir? Niyə AKV-ni tapmaq üçün karbon qazına, karbon qazına istifadə edirik, etmirik, maalesef. Niyə? Məsələn, karbon M0 bitəmiz açmış. Bu sualın müəllifi kimdir? Məlim, mənəm. Buyur, bir dənə ətraflı... Bir dənə, yox. Yox, sualı mənə vermişsənsə, sən demə də. Mənə bir dənə aydınlaşdır, görüm. Mən nəyə cavab verməliyəm burada? Mən birincisi kovalent rabitə, onu başa düşdüm. Mənim ikincisi sualı nə idi? Bir AKV, biz deyirik ki, bir karbonun kütləsi bölünsün 12-yə bərabərdir. Düz deyilməli. Hə. Bu karbonun da kütləsi, yəni kütlə vahidində bir tam 1993 vurusun 10 üstü mənfi 26-ya bərabər. Hə, bölmüsən alınmayıb. Bölmüsən alınmayıb, hə? Yox, yox, mənim əhlə deyil. O karbonun kütləsini 12-yə böləndə bir AKV-nin kilogramla qiyməti alınır. Aha. O başqa bir qaz ola bilməzdi. Niyə məhz karbon qazını götürüblər? Karbon qazını götürməyiblər.
karbon elementini götürüblər. Yəni ki, karbon atomunu. Niyə götürüblər? Bax, bu bilirsən necədir? Karbon ümumiyyətlə kimya üçün çox... Bir dəqiqə, mən burada bir şey axtarıram, bunu tapım. Hə, karbon ümumiyyətlə kimya üçün çox maraqlı bir, belə deyək də, şeydir, elementdir. Çünki bütün canlı orqanizmlərin əsasını təşkil edən element hansıdır? Karbon. Desəydilər ki, misal üçün, bizi biz yapan element hansıdır? Biz deyərdik ki, nə? Karbon. İndi doğrudur, yəni sənlə razıyam, başqa element də seçmək olardı. Bax, bir sən necədir? Bax, bir də mənasız sual da mən verim də. Elə belə mənasız sual gəlirsə, bir mənasız sual da mən verim. Azərbaycanın paytaxtı niyə Bakıdır? Ya uşaqlar, paytaxtımız niyə Bakıdır? Bakıda məlim. Niyə də, niyə də? Bakı daha böyük əhəmiyyət kəsbidir. Niyə Bakıdır da? Yəni, Gəncə olmazdı mı? Qəbələ olmazdı mı? Qubu olmazdı mı? Mən də çox olduğu üçün. Nə oldu? Mən ehtimal sizəsini olduğu üçün ki... Səbəbi yoxdur da uşaqlar. Müzakirədən belə nəticə gəlirik ki, səbəbi yoxdur. Mərkəzləşdirilmiş. Yox, səbəbi yoxdur da uşaqlar. Yəni, Bakının paytaxt olmağının bir səbəbi yoxdur. Kimsə elə qəbul edib və biz də onun ideyasını davam elətdirib gedirik. İndi siz deyirsiniz ki, misal üçün, niyə karbon? Mən də deyirəm, niyə Bakı? Yəni, onu elə qəbul ediblər və biz də bugün onu dəyişdirmirik. Düzdür, yenə deyirəm, başqası da ola bilərdi, oksigeni də götürə bilərdiniz və s. İndi karbonu götürmüşük də, neyiniyək? Ya da ki, misal üçün, belə deyək də, biz normal şəraiti 0 dərəcə səsi qəbul etməsəydik, suyun donma temperaturunu, o zaman bugün bildiyimiz bütün kəmiyyətlər hamısı dəyişirdi da. Biz belə qəbul etmişik. Biz bu cür sabitləşdirmişik. Misal üçün, kilogram dediyimiz o şey. Nə olsun ki, biz kilogram deyirik, ingilislər puntla çəkir. Nə oldu, yəni fərq var da arada. Yəni ki, biz belə qəbul etmişik, ona görə belədir. Yəni bunu belə də qəbul eləmək lazımdır. Bunu sorğulamaq, Bakının niyə paytaxt olmağını sorğulamaq kimi bir şeydir. Başa düşürükmü? Belə qəbul etmişik, ona görə. Yəni, sorğulanmamalıdır məncə. Buyur, nəsə əlavə sor. Hə, buyur, buyur. Məlim, niyə axı 12-ə bölürük? Onu bayaq dedim axı. Onu bayaq dedim. Protona yaxınlaşdırmaq üçün. Onu bayaq dedim, protona yaxınlaşdırmaq üçün. Çünki hidrogen nüvəsində cəmi bir dənə proton var. Və deməli, hidrogen karbondan 12 dəfə yüngül olduğu üçün geri dönüşdə sən onu 12-yə böləcəksən. Əməlim, səs o bir ayı işitmək. Ya, olsun, onu demişdik. Amma niyə karbon o sual, niyə Bakı kimi bir şeydir? Təşəkkürlər. Sonra müəllim başa düşmədiyimiz mövzunu çox gözə başa. Təşəkkürlər, komplimentlər var burada, çox sağ olun. Sublimasiya nədir? Sublimasiya dedik ki, bəlkə maddənin may halını keçmədən birbaşa qaz halını keçməsə. Bəli, sublimasiya deyilir. Aqregat hal dəyişmələrindən. Bəli, aqregat hal dəyişmələrindən birinin adı idi. Yod sublimasiya eləyir, naftalin sublimasiya eləyir, karbon qazı sublimasiya eləyir. Bunları da yadda saxlayın. Deyirəm ki, qoy videoya düşsün, baxanda yadınıza düşsün. Sonra AKV-nin qiyməti necə alınır? Allah Allah, bunu dedik də, bax. AKV-nin qiymətini almaq üçün karbonun kütləsini deyir ki, what is atomic mass unit? Axı, bunu atacağım sizin qrupunuza bir dəqiqə. Bircə dəqiqə, bircə dəqiqə, bircə dəqiqə. Bax, bunu götürdüm. Karbonun kütləsi var, deyirlərin kütləsi yoxdur, o cür. Yəni, üstü mənfi maxsı. Yenə sən eyni sualı gəlirsən də, niyə Bakı düzdür mən? Yəxmət, Əli, niyə başqanın kütləsi yoxdur, bir dənə onun kütləsi var? Bax, yenə deyirəm də, biz karbonu qəbul eləmişik. Axı, niyə karbon sualının cavabı, niyə Bakı paytaxtı sualının cavabı ilə eynidir? Mən, əgər buna cavab verə bilirsə, sonra olur. Mən sualıma cavab verir, sonra mən deyəcəm. Hə, bir dənə davam edək biz. AKV necə alınır, bunu attım qrupunuza, baxırsınız oradan. Kimyacı olmağın əsas şərti nədir? Heç bir şey. Birinci, maddələrdən qorxmayacaqsan, ondan sonra hər şey düzələcək, vəsə. Əgər maddələrdən qorxursansa, səndən kimyacı olmaz. Ged özünə başqa işlə. İkincisi, müəllim deyir ki, elementin kütlə payı dedikdə onun kimyəvi formulunu necə? Elementin kütlə payı dedikdə onun kimyəvi formulunu necə? Bir dəqiq, sual müəllifi kimdir? Biraz aydın versin də sual mənə. Kimdir sual müəllifi? Kimdir bu sualı yazan? 26-cı sualı. Yoxdur. Müəllim. Buyur. Mən uşağın mənim sualını başa düşdüm. Mən başa düşməyim sualı. Mən deyir ki, bizə, mən yazmamışam.
Mən başqa sual qoymuşam. Ancaq mən suala baş düşdüm. Nə deyirsən? O deyir ki, müəllim, bizə küçülü payı omegaları verəkdə, omega verəkdə. Biz bunu nəzərən necə mən formulu çıxarta bilərik deyir. Super. Formulu necə? Belə deyirsə başqa məsələ də. Belə deyirsə başqa məsələ. Nəyə baş düşdüm sualı? Aydındır. Mən bunun cavabını da bilirəm. Aydındır, başa düşdüm. Mən aydınlaşdırdım. Bunu biz kimyə formullarının çıxarılması mövzusunda keçəcəyik. Amma əgər bu dəqiqə sizin üçün sual üçün vacibdirsə, mən sizin qrupunuza bir dənə link atım. Bircə dəqiqə. Ya da atmışam, heç ehtiyac yoxdur. Bir dənə baxım qrupunuza. Hə, atmışam. Qrupun açıqlama bölməsində ən axırdakı linkə girərsiniz. Orada bir fayl var. Faylın kodu var, kodunu ataram ora. O faylın içərisində bunların hesablama qaydaları göstərilib. Düzdür, faylda çox material var. Yəni, bu vaxta qədər keçdiyim bütün distant dərslərin hamısında həll olmuş tapışıqlar oradadır. 1000 dənədir, yoxsa 800 dənədir, bilmirəm, orada tapışıq var. Amma onun içində bütün bunların hamısı var. Amma daha detallı istəyirsənsə, kimyə formullarının tərtibində bunu biz sizinlə keçəcəyik. Yəni, orada izah edəcəyik bunu. Salam, çox sağ ol canım mənim. Ancaq başa... Düş amən, əlavə profesyonel səndən, hər şey 6 və ya 66 olsun, salam, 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 6 gün, 6 dərs, saat 12-də, salam, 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 bəli. Bunu mən, bu mesajı belə kopyalayıram, bu mesajı, atıram, deməli bizim qrupa ki, qoy şagirdlər görsünlər ki, kimlərlə bir liseydə oxuyurlar. Gülə bilərsiniz, problem yoxdur. Deyir ki, Asked müəllim nöqtə qoyublar, bu getdi. Çox sağ olun, canım mənim, təşəkkür edin həyatım hər nöqtəsindən. Baharı hiss etmək dirəkdə baharlar daha sonra. Gözəl bayramlara, nəsə, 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 nəsə. Təşəkkür edirəm həyatım, nəsə, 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 nəsə. Kimsə buranı toy məclisi ilə qarışıq salıb, oyuna nə zaman keçid edəcəksiniz, müəllim bayaqdan gözəyirəm. Sən çıxa bilərsən, bugün oyun olmayacaq, bugün sual cavabı idi, oyunlarımızı sabah oynayacaq. Belə əvvəl görürəm ki, 31 sualın hamısına cavab verdik. Necə? Sabah dərsək məliyəm. Sabah yoxda, yəni gəlin həftə, yəni sabah, müsəlman sabah. Gəlin həftə oynayacaq. Gəlin həftəyə qədər, gəlin həftəyə qədər videonu izləyirsiniz. Gəlin həftə oyun oynayırıq, video ilə bağlı suallarımız olacaq, onlara cavab veririk. Və ondan sonra təzə testlər göndərirəm, onlar işləyirsiniz. Ona qədərsə hamınıza iyi tatillər. Başqa deyəcək sözün sualınız var mı? Xeyr, xeyr, xeyr. Tamam. O zaman sağ olun. Hələ. Sağ olun. Sağ olun. Sağ olun, sağ olun. Burada mən hələ sualları alıram. Mən alıram. Ay mən gözlə gözlə çıxmıram. Narahat olma. Mən sualları